Demək uşaqlar, bu gün başlayırıq biz Coral Draw proqramına. Coral Draw proqramı nə üçündür? Vektor qrafikası üçün nəzərdə tutulur. Əsas biz sizlə öyrənmişdik ki, qrafikaların içərisində raster qrafika var, vektor qrafika var. Vektor Coral Draw-dur, bir də Adobe Illustrator. Biz ilk öncə öyrənəcəyik Coral Draw-da məlumatlar. Sonraki tezi Adobe Illustrator. Buna görə ki, artıq bazarda, dünyada, Azərbaycanda daha çox vektor qrafikasında bu iki proqram istifadə olunur. Proqramın mahiyyəti odur ki, gördüyümüz vizitkalar, bukletlər, jurnallar, kataloglar, sonra reklamlar, hansı ki TV reklamlarında istifadə olunan bannerlər, internet saytlarında istifadə olunan bannerlər, Facebookda, Instagramda paylaşımlar olur, hansı ki reklamlar. Bannerlər. Hamısı hazırlanır ya Coral Draw-da ya da Illustrator-da. Məsələn, burada ekranda biz görürük ki, bir vizit kart var. Vizit kartın ölçüsü standart 90 santinin 50 santiyə olur. 90-ın 50-yə. Demək, 90-ın 50-yə. Baxın, seçəndə yuxarıda baxa bilirsiniz. 90-ın 50-yə. Nə ilə? Millimetrlə. Və yaxud da santimetrlə də buradan ölçü vahidini santimetr seçsək. Yox, vizit kartını ölçsün deyə. 9 olacaq, indi seçəndə olacaq 9 santim, 5 santim. Ümumiyyətlə, Coral Draw proqramında əsas bir alət panelimiz var. Soldakı toolbox panelidir. Bir də yuxarıda həmin paneldə seçilmiş əmrlərin alt funksiyaları açılır. Sağ tərəfdə isə rəng paneli yerləşir. Photoshopda biz öyrənmişdik. Birinci əmr nə iş görürdü? Move tool. Burada pick tool. Eyni işi icra edir. Burada da demək, obyekti seçir, yerini dəyişir, kopyalayır. Məsələn, yəni, demək olar ki, bütün proqramlarda birinci həmin əmr ki var. Bəzilərində adı move tool-dur. Bəzilərində ilə move qısaca gedir. Bəzilərində Coral-da pick tool-dur. Bax, məsələn, bir obyekt çəkirəm. Move tool-u seçdim, obyektin yerini dəyişə bilirəm. Sonra rəng verə bilirəm. Sağ tərəfdə. Obyektin özünə rəng verəndə rəngin üzərində mouse-un sol düyməsini vurursunuz. Obyektin xəttinə rəng verəndə mouse-un sağ düyməsini vurursunuz. İndi biz məsələn sarı rəngi vurdum. Baxın, obyektin xətti sarı oldu. Sağı vurdum mouse-un sağ düyməsini. Bir də obyekt seçilən kimi yuxarıda obyektin alt əmrləri açılır. Burada çəkdiyiniz istənilən obyekt çəkəndə və onu pick tool-la seçəndə yuxarıda ona aid parametrlər açılır. Məsələn, burada nə var? Obyektin ölçüsü. Bax, yazıram 90, vizitka ölçüsüdürsə, 90, 50. Onda bir vizit kart ölçüsü. Sonra burada nələr var? Bunun dönməsi var. Məsələn, neçə dərəcə? 20 dərəcə. Ya 0 yazsam qayıdıb düzələcək. Burada xəttin qalınlığı var. Gözü kənar xəttinin qalınlığı. Seçən kimi yuxarıda açılır. Obyekti çəkdiyiniz, seçdiyinizdə yuxarı paneldə avtomatik açılır. Baxın, buradan xəttini istənilən qalınlıqda eləyə bilər. Sonra nələr var? Obyektin kənarlarını, künclərini daha doğrusu. Aval formaya sala bilərsiniz. Çöl tərəfdən, iç tərəfdən düz eləyə bilərsiniz. Məsələn, burada radius yazıram, 20. Gözü bütün tərəflər 20 radiusunda bu seçildiyinə görə dairəvi şəkilə düşdü. Yaxud 10 radius yazıram. Siz baxımınız plastik kartların kənarları bu cür aval, yəni köçülük deyil. Hazırlayanda bu cür ona aval deyilmətdən. Neçə radiusa ona görə də hamısı o cür olur. Məsələn, burada yazıram 3. Burada bir dənə işarə var. Edit işarəsi. Bunu aktiv eləyəndə bir dənə radiusu dəyişəndə hamısı dəyişir. Bu, deaktiv olanda. Məsələn, bunu eləyirəm 0. Görürsünüz, bu düz oldu öbürsülər. Yəni, bundan asılır. Bir-birinə bağlayır bu. İndi 3 yazıram. Sonra bunu açıq qoyuram. İndi 5 yazsam, hamısı 5 olacaq. Çünki bunu qıfıl işarəsini açıq qoymuşam. Məsəl üçün, mən onu aşağı başa istəyirəm. Bu ikisini. Onu da belə eləyirsiniz. Bunu söndürürsünüz. Gəlin, əvvəlcə açıq qoyaq. Bunu 0 eləyək hamısını. Bunu söndürürsünüz, aşağıdan yazırsan, buna 3 yazırsan, bir də buna 3 yazırsan. Yəni, ayrı-ayrı. Söndürsək, yuxarıda edirəm.
Yəni bu birinci bu tərəfdir, ikinci bu tərəfdir. Görsənir də bu tərəf. Hə, 4 dənədir burada. Məsələn bunu 6 edirəm, o birisi olsun 3. Yəni belə-belə dəyişə bilirsiniz. Bir də məsələn burada var, bunları 0 edirəm. Qıfıl işarəsini açıq qoyuram. Burada var, içəriyə doğru radius verəm. Yazıram tutaq ki 5 radius. Görürsünüz kənarları içə doğru. 10 məsələn. 0 eləsəm qaydı düzəlir. Axırıncı isə kənarları verilmiş məsafədə kəsir. Məsələn yazıram 10. Gəl, bu da belə. Buradan da yenə xəttin ölçüsünü dəyişdirəcəyik. Demək biz öyrəndik ki, çəkilmiş abi. Burada obyektləri bir-bir yoxlaya bilərsiniz. Məsəl üçün dairə var. Dairənin tam dairə formasında çəkmək üçün klaviaturada kontrol düyməsini tutursunuz. Kontrolu tutanda tam dairə çəkir. Buraxanda ellips formasına düşür. Yenə də buradan rəngləyib, buradan xəttinin qalınlığını dəyişib. Dairənin də öz burada funksiyaları var. Onlara da bir-bir baxa bilərsiniz. Dairənin radiusu. Oxşar funksiyalar. Dairədə üzə biraz fərqlidir. Belə kəsik var. Belə açıq dairə var. Qapalı dairə var. İndi biz bu vizit kartı hazırlamaq üçün bayaq öyrəndiyimiz düzbucaqlını götürəcəyik bunu. Çəkirik. Yazırıq neçə? 90, 50. Sonra baxın, burada bir dənə şəkil var. Bura şəkil gətirmək üçün əvvəlcə bura bir düz buraxılı çəkirəm. Yenə bir düz buraxılı çəkirəm. Bax, diqqətli olun. Düz buraxılını gətirdik bura. Photoshopdan fərqli olaraq bu proqrama şəkil gətirəndə sağ düyməni seçirsiniz, import və open-dan gətirmirsiniz. Və yaxud da file, import. Seçdi import. Məsələn, gətirək bunu. Bu şəkli, gəlin tikinti edirsə bunu gətirməyək. Elə bu divanı gətirək. Bu şəkli bu obyektin içərisində atmaq üçün üzərindən tutub gətiribsiniz sağ düymə ilə. Yəni, şəkili sağ düymə ilə götürüb, gətirirsiniz obyektin üzərinə. Mausdan əlinizi çəkən kimi gəlir, power clip inside. Yəni, düşür içərisinə. Burada bu cür. Özü həmin düzbucaqlının kənarlarından olan hissəni görsətmir. Yəni, biz bunu böyüdüb işiltmək üçün nə edirik? Yox, kontrol düyməsini seçib, şəkilin üzərində bir dəfə vururuq, şəkil obyektdən kəndi çıxır. Sonra buradan kiçildirik. Kontrolu kənarda vurur. Və yaxud da bunu silirəm. Məsələn, tutaq ki, biz istəyirik düz buzaqlı yox, çevrənin içərisində gətirək. Burada olsun. Yenə sağ düymə import. Şəkilimizi gətirdik. İlə həmin ikini gətirək. Baxın, yenə təkrar edirəm. Sağ düymə ilə götürürük. Obyektin üzərinə gətirib power clip inside. Sonra kontrolu tutub üzərində vurub kənarlarını atıb kiçildiyib, kontrolu tutub kənarda vurursunuz. İstəsəniz bu çevrənin də rəngini dəyişmək olur. Elə ağ qalsın. Sonra xətt çəkmək üçün uşaqlar, burada bu bölmə var. 1, 2, 3, 4, 5, 5-ci bölmədə. Əsas çəkirik bezirlə. Bunlar hamısı xətt çəkir. Yoxlaya bilərsiniz. Bezir daha çox istifadə edir. Məsələn, buradan shift-i tuturam ki, düz çəksin, bir xətt çəkir. Xəttin bayaq deyilir. Qalınlığı buradadır. Xəttə rəng vermək üçün nə dedik? Mausun sağ düyməsi. Bəli. Yaz mausun A hərfidir. Seçirik, yazdıq burada. Şriftin ölçüsünü dəyişirik. Yazaq Musa. Musa soyadı nə?
Alayım. Şrifti de değişebilirsiniz, hansı şriftler istiyorsanız. Sonra bundan kopyalamak için yazıdan. İki üsul var. Birinci üsul, klaviyaturada plusu seçirsiniz, kopyasını çıxartdı. Gətirib qoyursa aşağı. Yəni seçilmiş obyekti. Obyekti seçdikdən sonra klaviyaturada plusu vuran kimi kopyasını çıxar. Burada da başlayırsınız dəyişməyə. Tutaq ki, telefonu falan. Məsələn. Təkrar bundan götürürəm, plusu vururam, kopyasını çıxardı, gətirib qoyuram bura. Hətta bir də girmirik, artıq düzəltmiş, yax. Yuxarıda da bilirsiniz də, hər bir firmanın, hər bir obyektin logotipi olur, logosu olur. Məsələn, bunda logo budur. Logoda müxtəlif cür hazırlaya bilərsiniz. Yəni, logoda sizin düşüncə ilə, ideya ilə müxtəlif cür ola bilər. İndi, məsələn, gəlin biz belə özümüzdən bir logo hazırlayaq. Qrafik olsun, şəkil olmasın. Tutaq, seçdik bunu. Üstündə iki dəfə vuranda burada xətt yaranır və kənarlarda fırlatmaq üçün işarə yaranır. Məsələn, mən bunu belə çəkirəm. Təkrar bir dənə götürürəm buradan bura. Birini götürürəm buradan bura. Bir də üstündə vurub, bunu da yuxarı aparırım. Olsun belə, tutaq ki, bir qrafik divan şəkilini oxşasın nəsə. Bax, bu ikinci işarə var, shapes. Xəttin nöqtəsindən tutanda onu istiqamətini dəyişir. Shapes. Bundan təkrar plusu vururam. Təxmin belə bir gör burada bizim logo olmuş. Hansını? Buranı. Buranı silmək üçün iki cür eləyə bilərik. Biri burada bir dənə silən alətimiz var. Adı Virtual Segment Delete. Götürüb bu hissəni pozur. Bir kontrol deyilməni var. Kontrol deyil. Yox, yox, o Photoshop-daydı. Burada eləmək yox. Nəsə, belə də bunu da rəkliyə edə bilərsiniz. Ya, hamısını verək olsun. İndi bunları rəkləmək olmur. Ona görə ki, bunlar ayrı-ayrı obyekt şəklində deyil. Yəni, hissə-hissədir. Baxın, bunların hər bir hissəsini ayrı obyekt şəklində salmaq üçün aşağıda bizim bir əmrimiz var. Smart Fill Tool. Smart fili götürüb burada vurursunuz, burada vurursunuz. Hərəsini ayrı obyekt alına salır. Ondan sonra rəng verə bilirsiniz. Aydın oldu. Vizit kartını özünə də fon da verə bilərsiniz və s. Buna? O xətti də qoymaq üçün. Eləmək olar, bəli. Məsələn, buradan götürdük bura. Shift-i tutub düz çəksin. Sonra onu kopyala yapışdır. Aha, bunu qalınlığını verdik. Pilus seçib, gətirdik bura. Photoshop-dan ne inirdik? Yox, burada mirror var. Mirror-una çevirirsiniz. Hər ikisini seçirsiniz, pilusu vurursunuz, gətirirsiniz yuxarı. Mirror-una çevirirsiniz.
Hə, bu da qalan işləri özünüz eləyə bilərsiniz. Mahiyyəti budur. Yaxşı, bu birincini saxlayaq.